Hörmətli kanalizlərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində 6 mərtəbəli binanın 2-ci mərtəbəsində ümumi sahəsi 75 kvadrat olan 3 otağa düzəlmiş təmirli mənzilimiz satışa çıxmışdı. Mənzilin daxili ilə sizi tanış edirəm. Bu mənzilin dəhlizidir. Sağ tərəfdə sanitar qovşaq yerləşir. Gördüyünüz kimi bura mətbəxtdir. Girərkən sol tərəfdə yataq otağı yerləşir. Yataq otağından eyvana çıxış var. Bura binanın qarşısıdır. Gördüyünüz kimi yer laminatdır. Binə çox əlverişli yerdə yerləşir. Məktəbə, bağçaya, bazara yaxındır. Dayanacağa yaxın bir yerdədir. Bura isə zaldır. Su, işıq daimidir. Mərkəzləşdirilmiş istilik sistemi var. Qaz xətləri çəkilib. Burada ikinci yataq otağı yerləşir. İkinci otaqdan da yataq otağından da eyvana çıxış var. Gördüyünüz kimi burası binanın yanına baxır. Qarşıda park var, bazar, bağça, məktəb, avtobus dayanacağı. Mənzillə bağlı ətraflı məlumat almaq istəyirsinizsə bizimlə əlaqə saxlayın, kanalımıza abunə olun və bizi izləməkdə davam edin.